Salamlar. Sizləri dərsimizdə xoş gördük. Mən Anar Həsanov. Deməli bu gün sizlərə Respublika Fən Riyaziyyat Olimpiadalarının 10-cu sinif üzrə olan imtahanının 22-ci sualını izah edəcəm. Sual xoşuma gəldi. Suallar fərqli baxışlarla baxmaq olar. Mən bu yolu seçdim. Deməli sualı görürsüz də, a+b+c-ni verib, sonra bu ifadəni verib və bizdən tələb etdi bu ifadədir. Mən burada bu yolu seçirəm. Neydiram. Bu a-nı yuxarıdan 10 - b + c yazıram. Gətirirəm bu a kvadratı, məsələn sırf bir ifadəni bax buranı mən hesablayacam, sonra gətirib yerinə qoyacağam. Deməli bunu yazıram a vur olsun a. O a-nın yerinə baxın bunu yazıram. bölünsün b + c. Bu indi mötərzələri qruba atsam elə 10 - a vur olsun b + c bölünsün b + c. İndi bu p+c-lər ixtisar gedir, qalır ona, yəni bir-bir məxrəci eyni olan kəsrlərin fərqi şəklində yazsam, bundan da bu ixtisar gedəcək. Qalacaq bu. İndi yenə nə edim? Yenidən a-nın yerinə o yuxarıdakı bu bərabərlikdən istifadə edirəm. Ha qaldı belə çıxısına. İndi yenə mötərizələr vursam elə 100 bölünsün b+c Cərisin 10 v olsun bu və mərkəzən ixtisar gedəndə mərkəzlərə eyni olandan onu da qaldır belə çıxılsın. Deməli bax fikir verin, bax bu ifadə oldu bu. Və oldu bu. İndi bunun hər biri üçün yazsam və bu cəmə də mən bir a desəm, onda a bərabər olacaq analogiya ilə 100 bölünsün b+c + 100 bölünsün a+c + 100 bölünsün a+b çıxılsın. 3 də 10 olacaq, yəni 30. Çıxılsın bu ABC olacaq. Hər biri üçün onu yazsın. İndi fikir verin, bu nə qədə idi? 1/2 idi. Bu 1/2 idisə, bunu mən 100-ə vuraanda nə alaram? 50 alaram. Çıxılsın bu 30'dur. Bəs bu nə idi? Bu da 10'dur. Baxın belə. İndi bu da 40 idi. 40-dan bunu çıxanda yenidən nə qalır? 10 qalır. Deməli bunun cavabı nə olur? 10 olur.